Salam əziz izləyicilər, abunentlər və müəllimlər, hər vaxtınız xeyir olsun. Bu gün biz Yağar müəllimlə ə, Güvən nəşriyyatının növbəti sınaqla baxacağı suallara ə, öz fikirlərimizi bildirəcəyik və həllərini göstərəcəyik. Buyurun Yağar müəllim. Burdan hamını izləyənlərin hamını salamlayıram. Bəli, Anar müəllimin qeyd elədiyi kimi bu gün biz Güvən nəşriyyatının bazar günü keçirdiyi sınaq imtahanındakı informatika suallarını analiz eləyəcəyik baxaq nə tip suallar olub və necə həll etmək olar. Deməli, e, siz mənə başlayın, müəllim. Buyurun, müəllim. E, sual nömrə 61, ilk sual. Samir bayırda yağış yağdığına görə işə gedərkən özü ilə e, çətir götürmək qərarına gəldi. Samirin belə qərar qəbul vermə e, belə qərar verməsinin nə, e, nəyə aid etmək olar? Yəqin ki, burada cavab biliyə çıxardacaqlar amma ki məsələ nədən ibarətdir? Belə qərar qəbul etməsinin səbəbini biləyə aid etmək olar. Bu özü qərar qəbul etmə prosesidir. Rahatsızmı müəllim bu fikirlə? Böyük ehtimalla ki, mənzə də biləyəcəklər. Sadəcə düzgün vuruldu. Samilin belə qərar verməsi, yəni qərarının verilməsi bilidi. İndi bunun səbəbinin nəyə aid edilməsi soruşulsaydı daha yaxşı olardı. Hı -hı. Keçək müəllim bu sualı. Hə, sual. Sual amanam boz siz e, yaxşı siz mən yazım Aha, ya da siz yazın yazım da belədir yəni. 3072 bitdir bunu 3 vurulsun 1024 yəni 3 vurulsun 210 meqabit şəklində yaza bilərik və bunu Hı -hı. kilobitə çevirməkdir cavablarda artıq görsənir ona görə uzatmıram 3 vurulsun bu da meqabitdən kilobitə keçəndə 210-a vuracaq ona görə 20 kilobit Mən bir də bir şey qeyd eləyim. Burda e, deməli Anar müəllimin qeyd etdiyi kimi meqabiti mən də yazım müəllim bir də olsun. Meqabiti kilobit eləyərkən sadəcə meqa kiloya dəyişdiyinə görə 2 e, üstü 10-a vursaq cavabı əldə eləyə bilərik. Əvvəla mən burada bir şey qeyd eləmək istəyirəm. Səhv xatırlamıramsa belə bir testologiyada səhv eləmirsə belə bir e, qayda olmalı idi ki, bu nəyə bərabərdir? Yox. Nəyə bərabərdir yox. Konkret soruşmalı idi ki, neçə kilobitdir, neçə kilobaytdır, neçə gigabaytdır. Yəni vahid şərtdə soruşulmalı idi. Səhrələnsə mən də elə yaddımda qalır. Çünki, çünki əks halda mən məlumatların bir-birinin hamısını yoxlamalıyam. Bu da mənim vaxt it김ə gətirib çıxarır. Bundan əlavə bir dənə bir şeyi vurğulamaq istəyirəm ki, Hı -hı. yaxşı olardı ki, megabit nəyə bərabərdir yox, megabayt soruşardı da, çünki Biz e, meqabitlə adətən informasiyanın ötürülmə sürətini e, qeyd edirik ki, bu da böl saniyə ilə ifadə olunur adətən. E, yəni biz 66-cı sualda çəkin. Bəli, biz yəni informasiyanın ötürülmə sürətində meqabitdən istifadə. Edirik. Yəni informasiyanın həcmi üçün meqabit yox, meqabayt anlayışından istifadə edirik. Yəni biz əslində demirik də de, kompüterimizin yaddaşında 372 meqabit məlumat var. Belə bir ifadə istifadə etmirik. Amma bə... cavab verdi. Keçərək 63 nəvələyə. Buyurun müəllim. Siz buyurun müəllim. Mən buyurum. Olar müəllim, problem deyil. Deməli 16 GB-lıq informasiya dolu diskdən 4 GB-lıq film, 5000-dən səs faylı, mətn faylı sümüşdür. Yəni s silinəndə yoldaşlar bildiyimiz kimi çıxmaq lazımdır. 4 GB silinibsə çıx 4 GB sıx 5120 megabaytlıq səs faylıdırsa bunu da 1024-ə bölürüyü yoldaşlar bu da nə çıxır? 2000 megabayt. Və 4000 kilobayt 4000 kilobayt mətn faylı silinib. Bunu da megabayta çevirək. 4 megabayt eləsin. Və diski əlavə olaraq 2052 megabaytlıq video film yazılarsa, yazılanda da üstünə gələcək eləyəcək 2052 megabayt və sondakı informasiya həcmini nə qədər eləyəcək? Deməli 16 - 4 - 9 bu bizə nəçə verir? 7 7 GB verir, düzdür? Bu 2052-ni də 4 MB oradan çıxanda eləyir 2048 MB. O da bizə verəcək 2 GB, yekunda 9 GB almış olacaq. Normal sual idi. Mən sevdim, xoşuma gəldi. Yaxşı bu sual yaxşı sualdır, amma belə deyim də 62 olmasaydı daha yaxşı olardı ki. Olardı. Variantı deyib. da işarələy, müəllim. 9 gələb, cavabcı variantı. Bəli. İnformasiya həcmini ifadə edən kəmiyyətlərə artan sıra ilə düzün. Düzəy ə 4 dənə də gördüyümüz kimi hansı vəhidi gətirməyimiz rahat olar. Dəqiqdir ki, bu 8-dən. Bəli, 8-dən artan sırayladir. Dəqiqdir ki, 8-də 1 GB 128 MB-dır. Bunu Bəli. GB ilə ifadə etdim. 4-cü. 4-cü deməli ən böyüyü çıxır hal-hazırda. Və 512 KB kilobayt, 1026 KB-dan balacadır. Ona görə 1, 3 ardıcıllığı gözlənir və Artan sırayla deyir. Məlim, e, yox 1026-dır, 1024 deyil. E, və 1 MB-da biliriki 1024-dür e, kilobaytdır. Ona görə belə olar da. 1 2 3 4 olur elə. Amma mən e, belə qeyd eləyim, daha açıqlayıcı olsun, müəllim. E, yazın siz də 4-ü də ora. Deməli belə elədik də biz. E, Burdan yazanda görən düşür ekrana, düşür. Aha, demə? düşür. 1 2 3 4. Artan sırada deyil. Yoldaşlar biz 8də 1 gigabayt dəqiq bildik ki, 128 megabayt və bu digərlərinin hamısından böyükdür. 3-cü bəndlə 2-ci bəndi müqayisə etsək, biz 3-cü bənd üçün bunun 1024 kilobaytı 1 megabayt elədiyinə görə bunu bu şəkildə ifadə edəcəm. 1 megabayt + 2 kilobayt. Eee, 3-cü də 1, 2-ci də 1 megabaytdır Hı -hı. və ən kiçiyi də 1-ci idi. 0.5 megabaytdır. Bəli, burdan da indi bunların nömrəsini düzməyə çalışsaq, artıq iqamətdə demə elə elə, olduğu kimidir. Elə olduğu kimidirmi? Bəli, əvvəl 1 2 3 4 elə olduğu kimi ifadə edə bilərik. Bəli, C bəndi doğrudur. Əminəm, doğru. mən cavab C bəndə, amma bu suala yəni belə deyə də. Yəni orada bir az oxşarlıq var. 65, 64, 63, 62 üç olar yani. Həttindən çox, yani informasiyanın miqdarının, yani sadəcə hesablanması hissəsinə texnolog. Keçə 65-ci sual. Buyurun müəllim, bu sualı. Komarşma siz... zamanı işıq tawsunun LED e, lampalardan, yəni lampalar istə vəziyyətdə olur, yanır, e, yanır, sönür və yanır. 82 müxtəlif simvol kodlaşdırmaq üçün neçə lampa? Əvvəla mən bir dənə bir şey deyim. Burada yaxşı olar ki, 82 müxtəlif simvol yox, yəni simvollar düzdür, bu ehtimal var. Yəni simvollarla, yəni lampalarla simvol kodlaşdırmaq biraz düzdür, bu istifadə olunur, amma yəni vəziyyətdir. Vəziyyətdir də, və də, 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 bu. də bu. Mən bir də bura baxın, altından xətt çəkdim yerə. Ə bəli, üç vəziyyətdədir, yanır, yanır, sönür və yanmır. Yəqin ki, bunlar bunu nəzərdə tuturlar. Belə bir ifadə verərik. Bir lampa bir lampa üç vəziyyəti ifadə edə bilər. Mən burdan yazım: yanır, yanır, sönür və sönür. Bir lampa üç vəziyyəti ifadə edir. E, başa düşmək adına mən belə bir şey qeyd edəcəm. Bizdə iki lampa olsa nə olar? İki lampa olsa, yoldaşlar, bizdə burada müxtəlif kombinasiyalar alınır. Mən burdan yazım. Bu bir lampandır. İki lampa olanda belə bir e, situasiya yaranır. Deməli, birinci yanır, ikinci də yanır. 1-ci yanır, 2-ci yanıb sönür. 1-ci yanır, 2-ci sönür. Sonra, eee, 1-ci yanıb sönür, 2-ci yanır. 1-ci yanıb sönür, 2-ci e, də yanıb sönür. 1-ci yanıb sönür və 2-ci sönür və nəhayət 1-ci sönüb, 2-ci yanır, 1-ci sönüb, 2-ci yanıb sönür. 1-ci sönüb və 2-ci də sönüb. Mən bunu nümunə üçün yazdım uşaqlar üçün, yəni izləyənlər üçün. Yəni deməli iki lampa olanda gördüyünüz kimi doqquz hal var. Bunu belə düşünə bilərsiniz, e, yəni iki rəqəmli ədəd kimi fikirləysiz, yəni bir xana üçün üç sağ, digəri üçün də üç sağ olduğuna görə doqquz aldıq. İndi biz düşünməliyik ki, neçə, yəni gördüyünüz kimi 3 x 3 sayda, yəni doqquz etmiş olur. Neçə lampa götürsək 82-yə bəс eləyir? Baxın, yazdıq 3 * 3 * 3. 3 lampa götürsək 27. 81-lədir. A, 4 lampa götürsək 81 elədi və biz məcburuq 5 lampa götürək. Hı -hı. Doğru cavabımız olsun 5. Şagirdlər adətən bunu bu şəkildə yazır. Burda e, riyazi model qurmağa çalışsaq, bu şəkildə yazaraq ki, 3 üstü i Bəli, müəllim. E, bu deməli bundan nə zaman böyük bərabər olar? Mən belə nə zaman böyük, yəni bunu riyazi mədəçi ifadələmək istəyirəm bu şəkildə 3 üstü x 82-dən böyük. Məsələn 81 olmuş olsaydı artıq 4 olacaqdı, 4 yetərli olacaqdı. Deməli mən bunu belə də göstərəməyim ki, 3 üstü 4-dən böyük olduğuna görə 82 və həmçinin eyni zamanda eyni anlayışdır. Zaten 3 üzeri 5-dən kiçikdir bərabər şərtin ödədiyinə görə ə, biz rahat şəkildə deyə bilərik ki, burdakı yəni 5 tənə lampa bəsləyir. Və əlavə olaraq sadəcə burada lampanın yanır-sönür vəziyyəti, yəni bu düzgün yanaşma deyil də, yəni bu stabil bir şey olmalıdır. <laughs> yəni dilisəydi ki, üç rəngdə, iki rəngdə yanır və ya Bir dədə yanmayan halı var. Belə bir şey desəydi, bizim qurduğumuz kimi də de belə deyə bilərdi. Aşaq düşdüm. Yanıb sönmək hı. onun digər vəziyyətlərini özündə saxlayır deyə. Hə, hə, yəni dinamik olmalı deyil də, de, yəni belə. Bəli. Yəni A bəndə oldu. E, bəli, cavab A bəndə oldu. Keçək növbəti sualda. Buyurun, müəllim. E, 66 nömrəli sual. Yazıb aşağısı siz izahlıyı növrəli... mən o o mətnə yazmışsınız danışığınızı ilə yazaram müəllim narahat olmayın 64 səhifədən ibarət olan mətn faylı müəyyən şəbəkə üzər 16 saniyə ötürüldü. Bu mətnin hər səhifəsinin orta səhifə 32 sətir, orta səhifə 64 simvolduğu məlum olarsa, Unicode ilə kodlaşdırılan bu mətnin şəbəkə üzərinə hansı sürətlə ötürüldüyünü müəyyən eləyin. E, əvvəla biz bu e, informasiyanın həcmini tapmağımız lazımdır. Burdan yazacam. Həcm bərabərdir. Deməli 64 səhifə var. Sorana var idi 32 səthir var. Hərəsində hə? 34 simvol var. Və Unicode-da kodlaşdırılmış vahidini də qeyd eləyək. Bunu cavablara baxsaq, kilobitlə verib, gəlin biz də kilobaytla ifadə eləməyə çalışaq. Bu deməli 2 üstü 10-a bölək. 2 üstü 12, 17, 18 nə də neçə eləyir? E, 2 üstü 8 56 kilobayt. Düzdürmü? Bəli. Bizim məlumat neçə saniyəyə ötürülüb? 16 saniyə. Deməli, 16 saniyəyə 256 kilobayt ötürülərsə, va təbii ki, 1 saniyədə nə qədər ötürüb? X = 1 256, deməli 256 / 2^4 o deyilir nə qədər müəllim? 16 Hı. kilobayt, düzdürmü? Bəli. Yəni bu sürəti olub 16 kilobayt/s. Burda cavablarda isə kilobitlə ifadə olunub. Biz də bilirik ki, kilobaytı kilobitə çevirmək üçün baytı bit eləmək, yəni 8-ə vurmaq lazımdır. O da 16 * 8 kilobit/s kimi yazsaq, o da bizdə eləcə 128 kilobit/s, yəni bunu kim yazıbsa, işarəli müəllim cavabının C bəndidir formasında olar. Yaxşı sualıydı. sual idi. Sual ha, bu sual yaxşı sualdır, yaxşı sualdır mən də bəyəndim. Və 67-ci sual, siz danışan çəmən baxdım. Burada Bəli. bir şey diqqətəmək istəyirəm. RGB rəng modelində verilmiş raster tipli qrafik təsvirin enində olan nöqtə deməsə, piksel desə daha yaxşı olar. Sayı bir dəfə, hündürlüyündə olan nöqtələrin sayı isə 3 dəfə artırıldı. Bu zaman onun həcmi necə dəyişdi? Yaxşı olardı ki, deyərdi ki, rəng dərinliyi və xot rəng çalarlarının sayı sabit qalıb çünki niyə görə Əl. qrafik informasiyanın həcmi belə deyim mən bu cür deyirəm ə, piksellərin sayı vurulsun nədir bir pikselin informasiya miqdarı və yaxud buna rənglərin nöyüdə deyə bilərik və yaxud rəng tərtibi kimi istifadə eləyə bilərik belə terminlərdə ə, və burada bu hissə sabit qaldığına görə yəni Birəsə fizika tətbiqliyə birdə fiziki sul fiziki sul. Yəni qrafik informasiyanın ə, həcmi ə, piksel sayından ə, necə asılıdır? Düzmütənasib asılıdır, təqribən sıfıra yaxın bir şeydən başlayan düzmütənasib asılılıqdır belə deyək. Hə. Və buna görə də piksel sayıda biz bilirik ki, qrafik informasiyada bir dördbucaqlı bir şey çəkəndəki piksellərin sayı vurulsun ə uzunluğu boyunca piksellərin sayı bütün piksellərin sayını verir bizə. Bu da deyir, ə bir istiqamətdə 2 dəfə, bir istiqamətdə 3 dəfə artırıb, yəni piksel sayı köhnə piksel sayından 6 dəfə çox olur. Avtomatik cavab B bəndə, yəni çöplərinə girməsi. Mən belə bir versiya göstərim, yəni uşaqlar üçün. Deməli, siz dediyiniz kimi düzbucaqlı şəkildə, yəni bunun yükdürüyü və enindəki piksellərin sayını x y ilə şərhləsə və sualda deməsə də nəzərə alsaq ki, rəng dəyərini sabit dayanıb, yazaram ki, məsələn, həcm 1 bərabərdir x vura y vura siz nə ilə şərhlədirsiz? V, v piksel, v piksel. Eee və deyir ki, enində olan nöqtələrin sayı 2 dəfə, yəni y olub 2y, x olub gündürdüysə 3x şəklində dəyişdirib Burda da həcm 2-ni tapmaq istəyir də artıq köhnə qiymətlər yox, yeni qiymətlər, yəni 3x * 2y bu da sabit dayandığını nəzərə alsaq, alarık ki 6 * x * y v piksel. Burdan e, da görürsünüz ki, bir də həcm 1-ə bölsək 6 cavabını almış oluruq. Burda da e, deyə bilərik ki, həcm 6 dəfə artmış olur. E, yaxşı sualdır. Sadəcə bir dənə orada e, konstant olduğu bildirilsaydı okay, okay. daha yaxşı okay. olardı. Sözsüz. Okay. Buyurun, mənim 68-ci sual. 68-ci sualda nə yazılıb? Yazılıb 64 səhifə ibarət elektron kitabın cüt səhifələrində monoxrom sistemdə kodlaşdırılmış e, ibarət qrafik təsvir, tək səhifələrin isə yalnız tək səhifələrinin isə yalnız sonuncu səhifəsində 64 simvolluq əlifbada kodlaşdırılmış 4096 Simvol deyib olar mətbəx bu kitabın yaddaşdakı ümumi həcmi nəyə bərabər olar? Mən e, bu, bu cümlənin e, cümlən altındam bir dənə biraz sıxıntılı sualdı mən deyim sizə. Deməli burada məsələ belədir ki, gəlin belə başdan başlayım. Yaddaşda sözsüz ki biz bunu deməkdən yorulmuşuq. <laughs> Yaddaşda siz verirsizsə klasterin həcmi verilməlidir. Yaddaşdakı sözün yazmaq istəmirsinizsə sadə yaza bilərsiniz informasiya həcmini hesablayın. Demə, məsələ belədir, yoldaşlar, 64 səhifəsi var. Bunun 32 dənə cüt, 32 dənə də tək səhifəyə sahibdir. Burada yazılıb ki, tək səhifələrin ya da cüt səhifələrin də monoxrom şəkillər. OK. Monoxrom şəklinin həcmi deməli burada yazılıb 256 256 2^8 * 2^8 monoxromdur deyə bir pikselin həcmi 1, piksel 1, 1, 1. bitdir. Bunu da kilobaytla ifadə etsəm 2^13. Hətta burada deyir ki, tək də deməli cüt səhifələrdə bu qədər var. Bunu da 32-yə vursaq bu şəkildə. Hı. Deməli nə alacağıq? E Neçə eləyir müəllim? 2^5 və 1024. Hı? Eləmirəm sizə. Yox, yox, 2^16 bölüb 1024-ə də vurduq müəllim, yoxsa? Burduq, vurduq, vurduq 32-yə də vurduq. 32 1024 kilobayt. Deməli V = 1024 kilobayt. 1024 üçün, mədə, yasən, eləmədi deyəsən, bircə dəqiqə. 1024 eləmədi. Məlim 16, o da 3, hə. 1024 eləmədi. Tamam, 16 3 K-ni vurursan 256 elə. 256. Bəli, 256 elədi. Ona görə dedim, müəllim, köməyin. Olur belə texniki hesablamalarda. 256 kilobayt. İndi məsələ nədir, müəllim? Burda bu bir dəfə də bu 213-ün böyrünə bit yazın. Yaxşı, mənim. Burda deməli, məsələ nədir? Burda qeyd eliyir ki, tək səhifələrdə isə yalnız sonuncu səhifəsində 64 simvoluq alfabad kodlaşdırılmış 4096 simvoldan ibarət mətn var. Burda məsələ nədir? Bunun yerdə qalan digər səhifələri nə ilə kodlaşdırılıb? Aha. 31, 31 dənə səhifə hara getdi? Belə, belə eləyim. 31 dənə və axırıncısı qəbul elədim ki, 64lükdədir, 64 sin. 64. Burda nə var? Boş nə ola bilməz də 31 dənə. Əgər düşünülərsə, yox, burada belə verməsə. Düşünülsə, heç bir kodlaşdırılma standartı yoxdursa, ASCII qəbul olsun. Belə bir yəqin ki, misallarda da var idi. Eee, məsələ orasındadı ki, bir sənəd, bir hissəsi ASCII-nə, yəni bir hissəsi də 64 simvolluq əlifba ilə kodlaşdırıla bilməz də. Elə bir şey yoxdur. Yəni sənəd ümumi komponentdir, yaddaşlı ünmuş şəkildə Yüzümlər. dayanır və onun tərkibindəki e, belə deyək, simvollar da bir kodlaşdırma standartından istifadə edə bilər. Amma yəqin ki, bunlar bu şəkildə nəzərdə tutulur. Ona görə gəlin bunu hesablayaq. E, burada digər məsələ, digər məsələ, 31 səhifənin də içində neçə simvol olduğu haqqında heç bir fikir yoxdur. Boşuq da ola bilməz. Bir də baxaq, cüt səhifələrində şəkil var, tək səhifələrin isə yalnız sonuncu səhifəsində 64 simvol ayırda kodun. Yəqin ki boş olduğunu düşünürlər. Tamam, gəlin cavabı almaq xatirini eləyək. Deməli, sonuncu simvolda 64 simvolluqdur. Deməli, bir simvol 6 bit eləyir və bu e, neçə simvoldan təşkil olunub? 4096 212. Bunu da bölürük 213-ə. Bu da verir 3 kilobayt. Hə. 256 kilobaytla da 3 kilobayti topladıq. Əgər cavabı almaq məsələsidirsə, 299 kilobayt eləyir. Onu işarələyəcsiniz, müəllim. Məsələ burasındadır ki, 259 259 yazılır. 259 yazmışam mənim 259 yazır. Aha, bəli. 250. İndi məsələ orasındadır ki, bu 31 dənə tək səhifə haqqında heç bir informasiya yoxdur və məhz mən mənim... içində bir dənə simvol var da onun. Yo, e, yəni məsələ deyil, yəni olmasın he simvol, amma qeyd eləməyimiz lazımdır. Çünki mən nə bilim onun içində varmı, yoxmu, bu heç bir məlumat yazılmıb. Yəni əslində e, sualı mən düzgün hesab eləmirəm. Mən ümumiyyətlə bir şey deyim, mənim indiki bilik dərəcəm bəlkə də bu cümləyə çatmır, amma soruşuram ə, ki, o bir dənə bu səhifə boş ola bilər ümumiyyətlə. Ola bilməz yox, ola də, ola bilər. Ola bilər deyəndə ki, yəni adam bir nəsə saxlayır da bu. Yəni ya ni deyəlim ki indi məsələ xatirinə düzqoş eliyiblər də. Yəni deyək ki boş Hı. saxlayıblar. Sadəcə bu informasiyada qeyd olunmalı idi ki boşdur. Mənə görsün. Bunun ayırsın. boş olduğu ilə bağlı heç bir məlumat yoxdur orada. Fikrimi zə yəni, ilə bildim, Əli. Yəni indi cavab fətrlərinə bağlı... yenidən düz götürək. Bir də bir dənə də müəllim təzədən mən oxuyum. Bəlkə onlardırsa qeyd edilib və 60-cı səhifələri belə cüt səhifələrində şəkil var. Tək səhifələrinin isə yalnız sonuncu səhifəsində 64 simvol ayıbda kodda 490 simvol ybarət mətn. Yox, Yox deməyim. Yo, yoxdur. O Yox, tapa bilmir. Bu sualı düzgün Pis. hesab eləmirəm. Bir belə desəydi ki, tək səhifə yalnız sonuncu tək səhifəsində belə bir mətn var və qalan səhifələrdə monoxrom təsviri var. Hə, yenə gələrdi o sual, yaxşı sual olmuş olardı. Yəni ə, amma yəni. bu şəkildə etdim ki, boş saxlanılsa belə, yəni boş ola bilməsə bir səhifədə nə səbəb var? ki o səhifə var, yoxsa nəyə var? Yoxsa nəyə var? <laughs> yoxsa nəyə var da o səhifə? Yəni buna görə. 69-cu sual 7 ədəd 4 GB-lıq diskdə ümumilikdə neçə ədəd 7 MB-lıq fayl yazmaq olar? Heçən 7 dənə 4 GB-lıqdır. 7 vursun 4 vursun 1024 biz keçirdim bunu ə, birbaşa olaraq nəyə? MB-a. Ümumi informasiyanı tutumumuz tə biləcəyimiz tutum bu qədərdir. 7 MB-lıq fayl, bunu 7-yə böləndə 4096 çıxır. Sualı uzatmaq istəmirəm. 7 MB-dan bir fayl nə qədər Bə olur? Elə bir gələ bir şey deyəcəm. 4096. Deyə deyim müəllim. Aha. Cavab budur. Zəhmət olmasa burdan da bir məsələ var ki, indi cavab almaq xatirinə yazırıq bu heç. İndi mən belə bir şey deyəcəm. 7 ədəd 4 GB atdığdınız, düzdür? Mən bir dənəsini götürdüm, müəllim. Aha. Gəlsən. Bu 4096 MB-dır. Bu 7 MB-lıq faylı bunun içinə tam sığışırmı? Onu mən e, bir dənə kalkulyatorda bölmədim. Ha, heç hə ora getmədi ya, düzdür. Heç ora. Kalkulyatora baxın, müəllim. Vaxtımız gedir. Əgər elə bir şey varsa, burada ümumiyyətlə e, biraz sıxıntı yarana. 4096 7-yə bölünən ədəd deyil, müəllim. 4 nədə yoxlayaq belə. 56. Elə yəqin ki, onu nəzərdə tutublar. Mən də tələssəm 585 dənədir. Bunu da 7-dən neçə edəyəm, müəllim? Bunu da vuraq 7-yə baxaq. Yox, məlim, belə eləyək də. Hə, hə. 585-i vururuq. 585 dəfə tam 585-i vurursunuz. Vurulsun 7. 7. Bu 4. onda yəqin cavab 4095 olar. Yox, 96 yox, mən xətalandım. Yəni, bax, bir də, bax 4095 varmı? Var, İndi var, məsələ var. burasındadır ki, tənabi 4095 eləyirik. Bəli, 7 vuraq 585 dəfəni. Mən xətalandım. Bəli, bu xətalıq. Deməli, burada pis sıxıntı nədir? Sıxıntı nədir? Sualın şərtinə əsasən tam da anlamaq olmaz ki, bu C bəndindəki kimi bizdən istətdirmi, yoxsa D bəndindəki kimi? Çünki belə bir məsələ var ki, deməli Əvvəllər bir arədəsa 20 il bundan qabaq disketlər olan zaman 1.44 megabayt həcmi var idi da, düzdürmü? Aha. Ayılar parça-parça yerləşdirilirdi. Yəni məsələn 10 megabaytlıq fayl bir neçə disketə yerləşdirilirdi. Burada məsələ orasıdadır ki, C bəndindəki kimi də eləməyə olar. Yəni C bəndində düşülmək olar. Fikrimizə elə gəldiyi. D bəndində düşülmək olar. Amma bunların nə düşündüyü mən bilmirəm. Yəqin ki D düşünüblər, amma yenə də mən sualı sıxıntılı sayıram. Mənim. Yəni C bandındakı kimi də eləmək olar. Bildiniz nə demək istəyirəm? 585 dəfə yazdım, qalan hissəyə bir parçasını yazdım, o bir hissəyə də o bir parçasını yazdım. Olar. Bəli. Amma burada biz siz nə olmalı idi, müəllim? Neçə dəfə tam yerləşə bilə bir ifadə A. olmalı. Tam, ha, ha, hə, hə, də, ha. Hə. Testlərdə o ifadə olur. Tam düzdür. E, 70-ci sualı buyurun müəllim. E, Yazıb C yazın müəllim, 70 yazıb CBD - AB. Mən bilmirəm 6-6 çıxma ə, varmı proqramımızda? Səfirləmişəm məktəb kitabında. Yox, e, fərqi yoxdur, amma istifadə eləyə bilərsən. Deməli, ədədlərin fərqi. D-dən B çıxdıq, müəllim D neçə idi? 13. 13, 13 - B, bu da 11 idi. Necə elədi? 2 elədi. B-dən A çıxdıq, 1 elədi. C də qaldı burada. Bunu da 8-liyə çevirmək üçün əvvəlcə 2-liyə çevirəcəyik. Hı. O 12-nin yazılışı, bu 1-in yazılışı. Yazılı. Bu da 2-nin yazılışı. Bunu da 8-liyə çevirəndə burdan ayırdıq 3 3. Deməli nəticə nə olacaq? Burda olacaq 2, 2 burda da olacaq 2, 2 burda olacaq 0. 0. Burda da olacaq 4. Varmı elə cavab? Alma. 4. 4 yox, həm 6 6 6. 6, 6, 6, 6. 6. 6. 6. Sizə yorgunsuz deyəsən, müəllim. Sorry, mən biraz işlər çox olur. Sorry. Bu bəndə doğru cavabdır. Yaxı, normal sualdır amma fərq məsələsi var da, bir dənə fərq yəni olmasaydı daha yaxşı olardı. Onluğa çevirəcək ə, bu səhfdən gedəcək də düzdür. 71 hansı hə. qraf ağacı hesab etmək olmaz? 2 dənə qayda var ki, bir dövrə yoxdur ağaçda və həmçinin iki təpə hə. arasında yalnız bir yol var. Buna görə bəli. də cavab dey bənd idi. Yəni uzatmıram bu sualı. Yəni çünki burada bəli. bir dövrə görürük bu hissədə və yaxud dediyim kimi təpələr arasında birdən çox sayda yol var. Yenə də deyirəm, til demirəm, yol deyirəm. Bəli. Həcminə görə ən kiçik yaddaş qurğusunu seçin. Operativ yaddaş, HDD, RAM. Mən mən ümumiyyətlə Əvəzi variantların bir yerdə olmağının tərəfdarı deyiləm. Bilmirəm bu barədə fikirlərim nədir. Təbii ki, təbii ki, Hı. eyni bənd ola bilməz, çünki e, doğru desəm, biri bilən iki bəndi birdən silir. Ona Aha, görə Ha, ona görə ola bilməz. Olaq və eyni şeydir də onda. Eyni şey olmamalıdır elə bir şey. Am belə də cavab çıxartdırmaq üçün xarici yaddaşları mən burda hamısını sildim. Böyük həcmli xarici yaddaşları qaldı Hı. ki, ə, RAM və prosessor daxilindəki keş yaddaş, keş yaddaşı RAM-dan daha sürətlidir olub və daha həzimin, ə, nə görə isə daha az yer tutur. Cavab D bəndi. Keçəy sürətli bəz suallara. Monitor larda yalnız görüntü nötürmək üçün hansı portdan istifadə olunur? Mənim bu fikirlə məncə bildiyim qədər bu port, yəni ardıcıl port olan bu port Afternet proqramına aid deyil. Ən azı mənim belə bir yadımda qalır. Olsun müəllim. A, -a bəndindəki port. Yoxdum, əllim, yoxdur müəllim, yoxdur kitabda. Yəni daxil deyil bizim proqram. Bəli. Yəni sözsüz ki, bilir, ictimai da görüntü ötürə bilər, amma fərqi nədir? Səs də ötürür ona görə. Burda isə yalnız sözümlə istifadə olunur. Yəni yalnız görüntü, transportdan istifadə olunur. Ha, burada VGA gələr. Cavabda. Bu B ilə C proqramımıza yoxdur. Ctrl+P, A da yoxdur. Yəni Aprint və VGA. Hə, Aprint, yəni bu suala yazmağa məcbur deyil də belə deyək. Yəni yekunda. 74-cü sal ağac informasiya modelində ya pak nəyə deyilir? Sonuncu təpəyə bu ifadədə bir damcı sıxıntılıq var ki, e. yəni ə, sonuncu təpəyə kökdə demək olur. Baxır o ə, har, necə qərar verilib də, yəni lər şəklisə ifadələşsəydi daha aydınlar. Uyğunlaşdırıblar, kitabda yazılıb ki, sonuncu təpə nöqtələri ə, lər lər şəklində. Necə müəllim, belə deyəndə bizdəki sınaqda da lər şəkilçilsin, yəni də o bəli, ki, yəni bəli, bu kökdən narf fərqləndirilsin. Cavab a, yəni bunlara da girmirik. Matorda olan üfüqi və şaqli istiqamətlə nöqtələrin sayı onun nəyini müəyyən edir? Nəyini müəyyən edir, müəllim? Bir dəqiqə. Üfüqi şaqli istiqamətlə nöqtələrin sayı hər bir halda yəqin ki, bunun sözümlülüyünü təyin edir. Sadəcə burada məsələ orasıdır ki, bu diaqonalı nədir? Bu elə bir anlayış Monitorun diaqonalı var, monitorun rəng çalarları, bu da heç. Bu yoxdur. Monitor ekranın ölçüsü, ölçüsü. Ə, yəqin ki, biraz sıxıntılıdır ölçü deyərkən nəzərdə tutur. Ekranın hər halda sözümlülük olacaq mənim. Yəqin ki, çözümlük qabiliyyətlər, yəni belə deyək, ona görə. Yürə... Gonda siz yazın, müəllim. Sert diskdə bu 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 3 fayl var. Hansı faylların ölçüsü ilə diskdə tutduğu yeri eyni olacaq? Klaster 4 kilobaytdır. Yəni diskdə tutduğu yerlə özünün ölçüsə eyni olmadığı üçün, yəni klasterlər belə deyək, bütün klasterlər tam dolmalıdır. Yəni faylın həcmi 4 kilobayt tam bölünməli e. də belə deyək. 212-ni 4-ə bölmək olur, olur. 53-dür. 5 soncu sıfızla bölünür. Ə, amma 426 bölmə sonuncu iki rəqəmininlə alınan ədəd bölünmədiyinə görə cavab 212 512 kilobayt. Ee, böyle, yani böyle bir sual. Bir sual değil. Yani böyle de geçiyorum daha. Maraqlı gələ bilən evet. sualdır. Mənə gəldi. Xoşum gəldi daha hətta. Da. Buyurun 77-ci sual müəllim. Bir dəqiqə. Yazıb ki, təkliflərdən ıı, yanlış olanları seçin. Prosesorun takt tezliyi ölçülür. Bu doğrudur. Hmm. E, Müasir kompüterlərdə bu gigahertzlə ifadə olunur. ə keş yaddaş kaunterin sərt diskində yerləşir. Bu keş yadda mətlə sərt diskdə yerləşmir bu keş yaddaş prosessorun daxili yaddaşıdır. Eyni zamanda Mən orada azadır. belə deyək L1, L2, L3, L3. və s. var. Level 1, Level 2, Level 3 prosess keş yaddaşlar var. Yəni digər yerlərdə yerləşən. Nəsə bu yanlışdır. Prosesorun takt tezliyi bitlərlə ölçülür. Bunu tərəfdarı deyiləm. Bunu yazan şəxs 1 və 3-ün hansının doğru olduğunu e, dəqiq bilmiş olur. Yəni 1 varsa 3-ə ehtiyac var, 3 varsa niyə 1 var? Hətta cavabda 1 bir üçün birgə istifadə olunduğu hal var. Hətta yəni nağz e, bu J-nin sonra... üzərindən xətt çəkə bilər də bu. Sorular xidmət proqramlar, kompüterin sistem proqramlarına aidddir. Bu doğrudur. Bununla bağlı belə bir e, ifadə edeyim ki, bir sual yalnız bir mövzunu əhatələyə bilər. Söhbət qapalı tipli testlərdən gedir. Yəni həm e, texniki təminatdan, həm proqram təminatından sual vermək biraz e, doğru hesab olunur. Olum. Yəni mövzuları qarışdır. Yə yəni, bu sual hansı mövzuya aidddir? Fikrimizə gələ bilər. Ha, aydındır, bəli. Bu ona görə sıxıntı var ə sonra burada nəyimiz var bizim 5-ci bu aşlar sərt deyə yəni operativ yaddaş e, A, yaddaş cihazı operativ yaddaş qısa müddətli saxlayır, elektrik enerjisindən aslıdır deyə Hı -hı. bu yanlışdır və operativ yaddaşın əzmə sərt diskin əzmindən çoxdur, amma tərsini olmalıdır. Sert diskin əzmi operativ yaddaşın əzmindən çoxdur ə bu şəkildə yanlışlığı istədiyinə görə doğru cavab olur. Yəni də dediyim kimi 1 və 3 birgə olmamalıdır və bir sual bir mövzunu əhatə etməlidir. Bəli. Bəli. Tamam elə. Aha. 78-ci sualda mənim buyurun. C diskinin ikonu verilmişdir, ikon yox, simgə, piktogram deyə bilərik. Aha. Simge pik diaqram. Pik diaqrama əslində diskin dolu hissəsinin əzmini müəyyənləyir. Burada da bir məsələni nəzərinizə çatdırım. E, Baxarsınız özünüz də burdakı ifadələr ki var. 24.6 və 97%-97.6. Bunlar yuvarlaq dəyərlərdir. Yəni onluq mərtəbiyə qədər yuvarlaqlaşdırılıb. Ona görə ə diskin dolu hissəsinin yuvarlağı. Nə, Nəsizsə, yəni o burada, yəni o məsələ var, yəni heç kim diqqət eləməsə də, deməli burada yazılıb ki, burada deməli 24.6 boş yerəni göstərir, 97.6 ümumi həcmini göstərir. Bu da bizdən nə istəyir? Dolu həcmini, dolunu da tapmaq üçün ümumdən boş elə çıxdırırıq. 97.6-nə 24.6-nı çıxdıq. Neçə elədi müəllim? 700 700 megabayt elədi. 73, 73. 73 elədi. Uh -huh. Yəni D bəndi yaxşı sualdır. Hoşumza gəldi. Standart olsa. Deməli, file-in has me 726 kilobayt olarsa, onun səhtində neçə klasə yükləyəcəyini müəyyən edir. Bir klaster 4 kilobayt qəbul edilir qəbul dördəndə qəbul belə deyilir. Promodə də 4 kilobaytdır. 326 kilobayt olarsa, ə, biz bunu necə deyirik? Bu şəxsin kimdirsə, əlli xoşuma gəldi. Yəni 326-nın ya özü 4-ə bölünən ədəd deyilsə, yəni klasteri tam ə, tutacaq ədəd deyilsə klasterləri, yəni bir addım yuxarıdan və yaxud belə də eləmək olar. 300 yəqin ki bu şərt çaşmamaxsam belə edib 326-nı 4-ə böləndə 4-ə bölmək lazımdır. Bu da edəcək ə, 81, belə deyək, 81 vurulsun 4, 324 ə, və 2 kilobaytlıq hissə 81 klasserdən istifadə edəndə hələ də havada qalır. Ona görə 82-ci klasslara da ehtiyac olur. Bu səbəbdən dolayı belə eləmirəm. Amma bu şəxs kimdirsə, xoşum gəldi bu şəxsin belə deyək, səhvdən yayınmağından bu salıh həllidir. Bəli. 80 nömrəli sual. Yəni e, e, bu sual, sual soruş, bu sual nə? Kördə aid sualdır. Qeyd eləyirdim şriftlərin ölçüsüdür. 1 punkt ya da point deyirlər. 0.35 mm-ə bərabərdir. Səhv eləmirəmsə kitabda yox yəni. Var, yo, yo, var, var, yox, var. Mən adı keçib, amma məsələdən ibarət ə bunu bunu yox. Və ehtiyac yoxdur da yəni. Ehtiyac yoxdur da bu suala, çünki yəni Word-dən başqa sual ola bilərdi. Daha apuntentə yönəli sual olardı. Yəni belə bir şey kimsə soruşmaz da. Yəni onlar test kitabçasında olar, quizdə olar, amma sınaqda, evet. qəbulda belə yerlərdə belə sual olmaz da, yəni yani. yani. nə deyim? Keçəy davam eləyə dan yerləşdirməsin zamanı 5x3 yazılışındakı 3 ədədi nəyi ifadə edir? Gələnsə sütunların, onu qeyd edeyim, birinci gələns sütunların 5 sütunu göstərir. 3 də sətiri göstərir. Bu da düşünürəm ki, çox primitivdir. Hət, hət. Yəni Excel-dən yəni, o qədər çəy şey qala-qala. Yəni bu sual abituriyentin hansı biliyin yoxluğu idi? Yoxdur, yəni. heç yəni, bir. Yəni proqramda işləyən insan açacaq, quracaq, gedəcək də yəni o cədvəli yaradacaq, gələcək də. Sala. CD, yəni dediyim kimi, sınav yəni sınav bu, sınav. Ə, yəni deyən test kitabçasında olar. Hətta quizdə belə olar, yəni həftəlik yes. sınaq deyə deyə ona. Amma da sınaqda və ya xod qəbulda belə bir sual soruşmaq, nə deyə bilmirəm. 82 nömrəli sual. Excel proqramında düstur zolağından nə əks olunur? E, mən bir də bir şey deyim. Məmnun Excelə girin zəhmət olmasa. Aha. Bu sualda əslində necə bir şərtə əlavə olmalımdı? Mən bilməyirəm. İndi ora bir dənə A1 yazaq. Biz də gəlməyəm. Bu sualı da saxlayım. Tamam. Ya suala qayıda, yaxşı. Suala qayıdıbdıq, müəllim. Prosib də məhsulən siz bir dənə orada A1-ə anar yazın. Hıh. İndi A2-yə də B1 + B2 yazın. Bərabərdir. B düstur kimi. Düstur kimi? Aha bir dəqiqə bərabər bə de B2 Daniya yazdı mən B1 bərabər də qoyun qabağına ha düstura çevirəm B1-nə də B2-yə 2 və 3 yazın indi enter burun Yox müəllim b2 b2 b2. B1 B2-ni silin bir dəqiqə nə nə oldu da ki B2-ni silib B2 + B1 B1 + B2 də müəllim əlim öyrəşib kainla işləməyə Aha. B1-nə də B2-yə qiymət yazın. B1-nə də B2-yə ixtiyari qiymət yazın. 2, 2 3 2 3. 2 3. 3 aha. İndi zəhmət olsa A1 xanasını seçin, müəllim. Seçdim. A1 xanasını seçəndə düstur zolağında görsünüz, xananın məzmunu əks olunur, düzdür? Bəli. İndi B2-ni seçin. B2-ni. 2 versinizsə, 5 məzmunu 5dir, müəllim. Xana bəli, ha, düsturlarında düzür göstərmiş. Biz dəmi? Bəli, bəli. İndi bu sualda yazılıb ki, qaydaq suala. Hı -hı. Bu sualda yazılıb ki, Excel proqramında düstur zolağında nə əks olunur? Əgər xanada ki, burada bu sualın şərtində bu barədə məlumat verilməyib. Bilim. Əgər seçilmiş xanada düstur və ya funksiya yazılmayıbsa, o zaman xananın məzmunu Yox, düstur və funksiya yazılıbsa, o zaman düstur və ya funksiya əks olunur. Fikrimizə elə bilə bilərik. Çünki zaten belə deyə də ə, bu hissənin düstur zolağının mənası odur da, zaten altında görünməsi düstur varsa. Məzmun göstərmək üçün deyil, yəni düstur. Məzmun xanada göstərilir də xananın özündə. Bəli. Ona görə mən bu sualı indi cavab xatirinə A bəndini indi işarələyə bilərəm məzmun, amma yekunda düşündüyüm hissəyə xüsusi qeyd olunmalıdır. Hı -hı. Yəni xüsusi diqqət yetirilməlidir. Ən, mən bir dəfə biz yenə deyirdim ki, Excel-də xanalarla bağlı o cür münasibətlər var. Yəni ə, niyə belə sualla gedəsən ki, yəni b sınaqda, mövzu sınağında və qəbula artıq 4 ay nə qədər qaldı? Hə, də 4 ay yarım qalmış vaxtda niyə belə suala gedəsən? Yəni o anlamadım. Mela. 83-cü sual. Mən buyurun. E, Yəpazondan neçə xana mövcuddur? E, yazaq müəllim, sonra şəklin göstərərsiniz. Deməli C8, E16 2 sütun bu. 3 sütun var. C D E 3 sütun. 3 sütun var. Sətirlər 8 daxil. 16 - 8 + 1 O da elə 9. Aha. Xanalar da bərabərdir, sütun vurax sətir, o da 3 vurax 9. O da elədi 27. Heç mən Excel bərabərdir. proqramına ehtiyac yoxdur da artıq ehtiyac yoxdur da çünki zətən şagirdlərin əlində, orada proqram olmur ki, qoy vərəq üzərindən elə olsun. Dəli. Excel proqramında xana adı ola bilməz. Sözsüzdür ki, xana sütun adı ilə başlayır. Yani bir doğrudu, bir doğrudu, Bir doğrudur. iki. doğrudur. Çünkü sütun adı A'dan sonra 7 yazıp tersden A atsa Yani böyle bir şey ümumiyyətli ola bilməz. Yani ne diapazon değil, ne bir şey değil. Evet yani, bir şey olan. 3 doğrudur. 6 rəqamla başlayan məhz. 5 də eyni. 5 də rəqamla başlayan 4 doğrudur. Yanlışları istəyir. 2 Kəşfə 6. Keçən öyrvətici suala yenə burda mən bayaqdan da burda görürəm. Biraz <laughs> e, gülməyim gəldi açığı. Sualda birinci şərtində yazılıb ki, PowerPoint-də hazırlanan fəaliyyət kitabı sadəcə kitab adlanır. Məsələ orasındadır ki, e, hörmətli Yoxda. şagirdlər və bunu tərtib ediyən insanlar mı deyə PowerPoint proqramı Gəbu proqram çərçivəsində deyirəm. Amma biləsən, belə bir cümlə keçib har, ə, kitabda deyəsən, dəqiq bilmirəm, proqramda keçən cümlə belədir ki, müəllim e, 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 Excel proqramında deyil. yaradılan fayl iş kitabı yaxud kitab adlanır. E, İstənilən halda bizim Gəbu proqramında PowerPoint-a aid sual sual so, yoxdur, yoxdur, yox. Proqram Dövlət İmtahan Mərkəzinin abliyent imtahanları üçün nəzərdə tutmuş proqramına nəzər edirsələr PowerPoint proqramının ümumiyyətlə qəbul proqram çərçivəsindən fərqli olduğuna görə uşaq hardan biləcək PowerPoint-dakı yaradılan nəsə ta ki təqdimat deyilir. Bu ümumiyyətlə yanlışdır. Burada yanlış kimi götürür. Bu Excel-də yaradılan kitab adlanır. Məsuliyyətlidir ki bu bu burada olması çox gülüncdür. Bunun burada olması gülüncdür əko tapdı adam elə bir cümlə açır. Əlim tapsaz atıq da olmamaldı. Məsələn hə, o deyir, məsələn PowerPoint proqramının proqramdan kənarda bir adı dün, adı uzaq bir şey tətbiqi proqram növünə aid, aid deyil, belə bir şey kimi çıxa bilər təqdimat proqramı. Yəni belə bir şey olar da uzağı. Yəni sadəcə sadalanma kimi. Təqdimat proqramı, bəlkə də ə, siz bir dənə kitab yandazda varsa proqram təminatına baxın. Bəli. Proqram təminatına. Baxın görün bəlkə orada qeyd olunub təqdimat proqramları içində yəni PowerPointin adı keçir, amma məs müxtəlif halda məsələn o cümlə ben, varmı PowerPoint proqramının inkişafımdır mənim. yəni rastlaşmadım. Yəni belə bir şey. cümlələrlə rastlaşmadım. Bir abzasda da biri yox da PowerPointin adı çəkildikdən sonra iki balaca abzats var, hələsi iki cümlədən ibarət. Yəni hmm. yoxdur içində elə bir cümlə. Ola bilər yəqin ki ə, nə? qeyd olundum da nə deyim. <laughs> yəni yəni, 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 yəni. Bu, olmaz. Pisası bu birinci kobud xətadır. Yəni, yəni hə, bu olmaz. Yəni hətta mən bildiyimə görə bəzi repetitorlar belə PowerPoint ə programla əməli başdırıb vaxt ayırırlar. 3 dərs, 4 dərs, hətta 6 dərs. 6 dərs ayıran repetitorlar belə eşitmişəm. Yəni məsləhət, yəni bunu ümiyyətlə evet. çıxardım yeri hə? də bilir çıxardan özünüzə. Çünki sizə bildirdiyiniz kimi Dövlət İmtahan Mərkəzi 2021-ci ildə sonlarına doğru hətta qəbul proqramı çıxartmışdı və o proqramın içində nədir təqdimat proqramları haqqında məlumat yoxdur. Yəni uptrend proqramına daxil deyil. Yəni bu da açıq kontentdir, yəni hər kəsə açıqdır, saytda varlıq var, istəyən girib baxa bilər, sadəcə internetdə brauzerdə axtarış eləsə ki, brauzerdə yox, axtarış sistemində, axtarış eləsə ki, ə, ə, informatika proqramı çıxacaq, Əli. yəni belə bir axtarışdan çıxacaq. Bəli, bəli, bəli. İndi keçək ikinciyə, Aha. ikinci. Burda mən başa düşmədim, bu yaz modelin başca xassəsi. Belə bir cümlə keçməlidir, müəllim. Yəni də mətn kitabını açım. 4-cü. Yəni onun başlığı olduğu... sonundı yerində belədir, amma başlıqdan əsas xarakterisləşəsə belə bir cümlə başlıq əsas deməkdir. Aktuallığı ə, bəlkə adekvatlığı olar. Çünki ə adekvatlığı barəsində aktuallıq yazılıb, yox. Mən deyirəm ki, aktuallıqla bağlı hə, adekvatlıq başqa şeydir. Yox, elə bir başlanacaq. Səsi adekvatlıqdır bu ya. Düzdür, adekvatlıq uyğunluq dərəcəsidir, amma yenə də başlıca olmağı, yəni hər bir halda e. sənəm bu səfdir də. Bir səh olacaq, bir də səh olacaq. Hə. Yəni biri bir də, də səf qeydiləy. Buyer və performance-ni barədə olan xüsusiyyət bu doğrudur. Hı -hı. Elektron cədvəl iş kitabı bayaq dediyimiz kimi doğrudur. 4 ora equation bu da doğrudur. Deməli nədir? Bir də indi bayaqdan qayıdım. Bayaq dediyiməsə bu sual hansı mövzuya aiddir? 4-ə exelə proqram təmir, aparat təmiratına, modelləşdirməyə. Həftəbəzərdir, məllim, həftəbəzərdir. Beləcə Əcəb şey, sandal, ol... məllim, əcəb sandal, əcəb o... sandaldır, məllim, əcəb sandal. Elə ola bilməz. Bu sadəcə hadisiyədir də, yəni belə Ayağını. deyim, bu sadə hadisiyədir. Belə olmuşdur. Növbətə sual, qudlaşdırılmış görüntü çəkilməsi prosesində rənglərin sayı 256. Baxçı ilə eyni sualdır? Bəli də, 256 də fərqli. Rənglərin bəyəkdə. sayı yox. Burada yenə 256 nədir? Anlamadım. E, birincisi, yenə bəyət deyindir ki, yalnız rəng çalarları dəyişib yazılıb. Yəni 8 bitdən 8 bitdən elib 16 3, bitə keçib bit. bit. də. 16 bit. bitə keçib. O da 2 dəfə artmışdır, amma bayaq dediyimiz tövsiyələr kimi burada qeyd olunmalı ki, yalnız rəng çalarları dəyişib. Hı -hı. Yalnız rəng çalarları dəyişib, yəni eni və hündürlüyü sabit dayanıb. Qeyd olunmalıdır. Daha sonra Belə bir sual ə... şəkildə deyəsən birinci sağa düzləndirmədir Word proqramına aiddir yəqin ki. Yəni belə elə idə bu sualı oturub belə əsasda yoxdur. Şey, bu... Çünki burada boşluqdur, kontrol sağa right sözü ilə müəllim. O sentədir, equal olmalıdır. Equal sözü ilə belədir. Bu control rdir, right o control a-dır. -E o birisini hər iki tərəfi düzə oxşuyur bu, səhv eləmirəmsə. Ha-ha. Justify olmalıdır. Justify-dır. Gələn mən bir şeyə control j şaqitlərə görə bu da control j-dir. Özünüz uyğunlaşdıra. Burda digər bəndlər bu control p print-dir. çap eləmək. Control v-də e, paste-dir, yapışdırmaq. E, Yoxlamaq istəyirsinizsə, yəni uşaqlara göstərmək istəyirsinizsə səhifə səhifəsini yazıram. Bu nəzəri dolduqdan görə qayd görsünlər 172. Belə də istəyən olsa Word-də bunların üzərinə gəlib bu şəkildə görə bilər. Control left, ə, yəni sonra equal sentrləmək, control gəlir. right sağa düzənləndirmək. Bu da justify boşluqların bərabər paylanıb sağa sola doğru düzənlənməyi Deməli belə, gəldi müəllim deyir o, bir dənə bir şey var orda. <laughs> <laughs> Yaxşı. Burada ə. yazılıb ki, sizə təqdim olmuş situasiyada əvvəla maarifləndirmə olsun deyə qeyd ediləcək ki, situasiya tipli suallardan istifadə edilməməlidir. Məsələn orasındadır ki, siz Dövlət İmtahan Mərkəzinin ÖTKA AZ portalında paylaşdığı sınaq imtahanına nəzər yetirsəzsiz, formatika imtahanı yoxsa blok imtahanına, orada görə bilərsiniz ki, orada situasiya tipli sualdan istifadə olunmub. O, o imtahan formatını özündə saxladığına görə olmamalı idi. Amma yenə də sual varsa, gəlin Aha. baxaq görək nə istəyiblər. Sizsiz siz bunu atım e ayrıca bir də Word-də rahat. Çünki çox çünki... istəyirsiniz ayrıca Word-də. Amma şərti yuxarıda qaldı biraz. Aha, elədir ekən. Onda da 90-cı sual düşmür, müəllim. Gəl hə, elə buradan baxaq, rahat olun. Demə sabit ki, Səfiyev doğma yurdum mövzusunda mətn sənəd hazırladı. Sənədin ilk səhifəsini azdan baranın şəkli, ikinci səhifəsə mətn yazdadır. Müəllim bir hissə aşağıda kimdir? Xalq <laughs> şairi Bəxtiyar Vahabzadənin şeirinin gördünüz bu misələr birimiz Azərbaycan bağlı, qəlbi arzularımız, duyğularımızı ifadə edir. Biz bütün bağlılığımızla doğma vətənizə bağlı, onun şöhrətini sanırıq. Vətən varsa biz də varıq deyirik. Bəli. Gözərmiş sıralar idi. Oquya 88 nömrəli sualı. Yazıb Samir bayraq şəklini hazırlayarkən QRC bir rəng modelinə, rəng kodlarından istifadə etdi. Onun seçdiyi rəng kodları onluq sayı sistemində aşağıdakı kimidir. Bu kodların 16 say sistemində yazılışını yazın. Əvvəla mən bir neçə nüansı toxunmaq istəyirəm, müəllim. Hıh. -hı. Birincisi bu burdakı mətndən necə aslıdır? Heç bir aslılığı yoxdur. Əlbəttə məsələm istəyirəm. Yəni yo, bayraq sözə keçim. Yəni <laughs> <Yo>, bayraq <laughs> aslıdır yox yo, zərfat xatirinə. Zərfat aslı isəm 88 nömrəli suala cavab verə bilirəmsə, demək ki bu aslıdır. Yox aslı deyil. Əgər e, köhnə e, qaydanı belə tətbiqləndirirsə situasiya, yəni bu situasiya deyil. 88-ci e, sual situasiya idi. E, məsələ də orasındadır ki, ikinci məsələdə ki, burdakı vaxt itkisidir. Çünki adam 3 3 3 indi sıfırları çıxsaq 4 7 dəfə onluqdan 16-lığa keçitməlidir. 7 dəfə. Yaxşı, belədir. Gəlin birini yazaq. Mənim digərlərini, yaxşı, digərlərini də eləyək. RGB 71 169 və 123. İnşallah yanlış bölmərik. 4, Deməli 71-i böldük 16-ya, müəllim. 4 7 64 7. Deməli belə olacaq. 147. Sonra 169. A9. Məlim, məncə birbaşa bölün getsin. Ona çox vaxt gedəcək. Yoxsa Bəli. A9. Bu birisi nədir? 120-dən kiçik 112-dir. 12 112-nin içində 7-lənədir. Cəlb 7 dənədir. 7B də olmalıdır. Rəbdiz olsun. Sonra 7B də burdadır. Bu birincinin kodudur. Bu birincinin kodudur. Sonra, eee, RGB yazaq müəllim. İmtahan verən şagirdlər var, cavablarını hı. yoxlamaq istəyənlər ola bilər. E, deməli 255 FF-dir. E, 55-də nə tərar olacaq, müəllim? 3 dəfə düşür. 3 dəfə qalır. düşür 7 də qalır da. 3 7. 0-dakı 0068 olacaq. Hə. Deməli RGB er 35 100. Bu yazana kimi imtahan qutrarəm. Adam tərriyəri. Evet, yani bu ölkədə 3 dəfə yani, düşür. 2 də, də dəfə düşür qalığı 3. 185-dən 376-dır 11 dəfə düşür. 9-da qalır. Dəqiq mənim. Sora səhv eləyəcək, bir abır olacaq. Danın yani, sağ olsun, nə olacaq? 120 B də. Aşəm Bu birincisinin, bu ikincisinin, bu da üçüncüsünü. Baxın, elə vərəqdən də görsən də, bu şagird, yəni belə deyək, kim olubsa şəxs. Yəni düz yazan, yəni yaxşı metodologiyası olan uşaqdır, amma ki şəxsi, gördüyünüz kimi burdakı bu yer ərazisində bu şəxs yəni bunu hara gəldiyini yazıb bir tənki yerləşdirə bilsin, həll edə bilsin. Düz indi cavab belə ki, cavab vərəqində də olur o yer. Amma səran e. alda, yəni girinc olur da, neçə dəfə keçər? 9 dəfə, 7 dəfə, 2 dəfə. 0-0-7 dəfə. Yəni 7 dəfə, 7 dəfə bir şey eləməklə bir qabiliyyəti yoxlama, yəni ümumiyyətlə tapşırığın həlli tələb olunan sual növündə, yəni absurddur. Bunu hər dən deyirəm mən yəni, uzun illərdir ki, yəni bildiyiniz kimi, yəni ə, artıq 6 ildir 6 il səbəbdə, hə, 6 ildir bu sahə ilə işləyirəm. Yəni ona görə rahat ifadə edə bilərəm ki, bu, yəni biabrçıdır. Bu cümləyi istifadə edərəm. Bəli, istifadə etməmişdim yəni sona kimi çalışırdım istifadə etməyim amma indi istifadə edirəm. Yəni qidirsə hə biabrçıdırsa, müəllim, biabrçı deməli. Çünki biz əvvəlki sualları dedikdə, yaxşı olan suala yaxşı deyilib, biabrçılıqdır. Heç bir qəssi qərəzlikdən söhbət, söhbət söhbə gedən. Mən sadəcə məqsədimiz analiz eləmək idi. Yaxşı, 23, 20, 20, 20 yox, 89 nömrəli sualda nə yazılıb? Sənədin mətn hissəsində mətnin şriftinə və səhifə kənarına nəzərən düzləndirilməsinə nə? görə hansı formatlama işlərinin aparılmasını müəyyən edir. Nəzərə alın ki, formatlama mətnin həm şeir, həm də yazı hissəsinə aiddir. Mən heçlə başa düşmədim sualda. Yəni demək istəyir ki, buna ikisinə də eyni Təh, yox, o nə tərar olur? Məlim, şərin də mətn hissəsinə, istərsən də mətnin şriftinə və səhifə kənarında nəzərən düzənləndirilməsinə görə xüsusi bir şeylər müəyyən edirik. Hə, belədir. Bunlar no, just justify faylı olur. Şeirdəki centə olunur. Proqso ona formatlama işi deyirlər. Yaxşı, qəbul edə bilər. Yəni formatlama. Ola, yətlir, bir də ki, bir də ki, şeiri müəllim, bir də hı. ki, şeir e, bold italic yazılıb. Hı. PD. Bu da aparılır. Və bir də nə olub? Control E olunub, şeyir. Mətnlə də nə olub? Guest file e, Control G olunub, hər iki tərəfi düzdür. A, bu A, sualda 89-u daha belə yaxşı düzəldim. O sualı ora qoyub bilib. Daha yaxşı sual çıxartmaq olardı. İdeya cəhətdən 89 pis deyil struktur tərtiblə sıxıntı var. İdeyəcətlər yəqin ki bunu nəzərdə tuturlar. Yəni niyə görə bütün bu boyda mətn verib vermək, yəni misal çıxarsın deyəndə şagird bunun bolduğuna bu, hə? diqqət ləmeyə bilə. Yəni buna Həli. görə bu şagirdi cəzalandırmaq olmaz da, yəni belə deyək də ha xot ithalik olduğuna. Çünki dediyim kimi bu Word proqramında deyil ki, deyəsən ki, qardaş font bölümündə bunlar artıq işləməyir görməli idi. Belə deyənmərsən də sən ona. Yəni və yaxud primitiv bir şey deyirəm. Ə, kiminsə görmə qabiliyyəti ə, ola bilər ki, biraz zəif olsun. Ona görə də onun yəni biliyini yoxlamaq deyil də o hissədə. Ona görə. Bəli. Yəni bir söz olsaydı, bir sətir olsaydı, ə, mən deyərdim ki, hə. Yəni və yaxud iki sətir, yəni diqqəti Bəli. möhkəmləndirə biləcəyi hal olsaydı da, yəni belə deyəcəm. Keçək müəllim 90-a. 90. Dörd dərs kitablar. Mətnin şeir hissəsinin sürətinin sənədin sonuna əlavə etmək üçün mübadilə finansı düymələrindən istifadə etmək lazımdır. Sürətini dediyinə görə sürət copy əməliyyatını təcrübə. Hazır demə kontrol C olunmalı yapışdırmaq. Yox, bu əmirdən şey. deyir de ha müəllim, əmirdən deyir. Mənim bir qısa yolunu yazıb sonra əmri. Bizə eyni şeydir də, yəni hə. Zaten əmridir. Ctrl+C control, -control. və zaten bu onun nə donadı mənasını ifadə edir ha. Yəni eyni şeydir. Am e, proqramə girin, orada da göstərmü- mübadilə ferinin hansı deyir. Eyni şeydir. Yox, mən elə girdim, göstərdim anı olaraq ki bir də yazaq hə. Orda da olar, burada da var müəllim, clipboard bölümündə, copy var, he. paste var. He. He. E, burdandan da göstərə bilərsiz bu hissədən. Hı -hı. Bir də bir də M3-sə e, evet, oradan göstərəsiniz. Oradan shortcut-u da dedik. Aha. Yalnız bir, bir hal qaldı. Yani, e, yəni belə yəni 90-cı sualı da dediyiniz kimi, yəni bu sual ayrıca olsaydı gətirilə daha kiçik şəkildə olsaydı, yəni belə deyək, e, 90-ı da qəbul etməy olardı. Yəni belə deyək, ümumilikdə. Amma yekunda yəni dedim kimi Mənə nə maraqlıdır müəllim bu informasiyanı verəcəm ümidvaram. Yəni bu şəxslər gərək ki, bu sualı hazırlayan şəxslər var ki, var. Ə, Dövlət İmtahan Mərkəzinin dərslixtin izləyərlər. Çünki, ə. yəni belə deyək də, bu sual qəbula e düz deyəcəklər ki, mövzusu sınağıdır falan, amma söhbət ondan gedir ki, yanvar ayıdır artıq. Bu su suallar qəbul proqramının neçə faiz əhatə edir? Yəni onun 80 faiz. Çox. Yəni gəlin e, bir deyək başdan e, digər fənnləri bizi barahalandırmır. Yəni e, hər halda o qədər. Gəlin belə eləyək də. Biri 1x deyim, qırmızı ilə bir 1x deyim, biri gəlir. Birə uyğun saymırıq. Bu 100dür. Teç 2 də yəni 2 də yəni bu dediyim kimi quizdə ola biləcək sualdır yani. ki 3 okey eləyəyəm. Yani. Sə okey 3-lə yani, iş. 2 dənə qırmızı, qırmızı ilə gedək, sonra baxaq. Bu Yox, bunu yaxşı qırmızıla burax. Çey, belə deyə, nə deyək? Yarım xətt saxlayırıq. Yarım xətt. <laughs> <laughs> 65 olar, amma dediyimiz kimi bu qorulmadığı. Al, düzəldirlər, yaxşı sualdır. On 66 su də da olar. Daha yaxşı sualdır. 67 də yaxşı sualdır. Çox yaxşı oldu. 68-də dediyimiz 68 kimi də yaxşıdır. Prosta şəhətin düz yazsaydı. Bəli, hə, hə, ideal idi. İdeya pis deyil, yəni amma yəni qurulmaq lazımdı. İtdən bu deyəndə ə burada da dediyiniz kimi o Biz bir şey nəzərə alsaydı aldı, o da yaxşı sayılardı. Tam sözü yazılmalı idi evet. ki sən dediyin kimi müəllim mən olacaq. belə diqqət enləmirəm sən yəni o ifadəyə evet. yəni belə deyək 70 bunun üzərində nö, mən ıı, fərq etməyə aşağıdakı idi hər son piramidi çıxmaya görə ha bəli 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 bəli, bəli. Hə, tamam mərim oldu 71-ə bir şey demərəm yəni onlar mən də demərəm nəzəri bilik yoxlanmadır onlar amma bu 70. mövzuda O testin sınağında belə otdimin verdiyi sınaqda hazır struktur var da, yəni necə düşə biləcəyi bu mövzu və yaxud Bə hətta səfirəm bilmirsə proqram müəllimləri də təsdiqlənir ondan ifadə olar. İlkin modeldə belə bu mövzudan nə cür sual ifadə oluna biləcəyi var. Yəni ona görə daha yaxşı olardı ki, yəni o cür sualı yanaşardılar və 72-nin üzərində mən açıq xət çəkərəm dediyim səbəblərdən dolayı acdir. Yəni bu ə, belə deyək, gəlibləşmiş sualdır. Strukturları yanlışdır, amma burada yaxşıdır ki, yəni ehtimalən nəzəri sualı, nəzəri mövzudur. Amma mənim edilər. bu belə deyirəm, gəlibləşmiş sualdır. Gəlibləşmiş suallarda bildiyiniz ki, abiturient proqramında olmur da qəbulda. Yəni belə deyək, hə. ən azı biz bilirik, belə deyirəm. Yəni Demin saytını izləyən və məhz bu vaxta kimi digər fənlərdən olan qəbulları izləyən şəxsər 73dir, yenə də bu çıxdı kənara. Yəni 74, 74 71. Müəllim, 74 modelləşdirmədə nəzəri sual ha, olmur. Ha, yəni belə deyək, getdi. 75, 75 yaxşıdır, prosta variantdır burası idi. 76 ilə işimiz yoxdur. Yaxşıdır 76. Yaxşıdır. 76 yaxşıdır. 77, yəni 2 dənə x istəyir səct 8 nə deyəy dəymək lazım deyil yəni indi prinsip şey var da burada strukturu qorumaq deyəy nə deyək ideya deyək belə bir şeylər qorunub 79 okeydir okay yaxşıdır mən mənə fəilənin yolunla bağlı suallar az gəlmədi müəllim Mən düşünürəm ki, əvəllərki sınaqlarda, yəqin ki, nöqtə sınaqlarda inşallah olardı görəcəksiniz. Yəni çünki Word, Excel-dən sual var, falın yol, yəni 2 dənə, 3 dənə klaster sualı salmaqdansa biri olardı, yəni o məsələ də var. 40-dan e, üzərindən dəqiq bir xətt xət çəkərik. Xət xət e, 81-in də üzərindən xətt çəkərəm, artıq dəqiq. 82-nin də xəttini bizəndən siz aşağı göstərdiniz. 83 OK idi. OK idi. 82 də OK idi. 85 yox. Bir dəqiqə biz o 85-i üstün xəttləmədi məndə. Bəli, yox indi xətt. Yuxarı qaldıram, hə. Biraz yuxarı, yuxarı, yuxarı. Biraz da, biraz da, biraz da. Bu bəylə iki dəfə üstünə x xladığımız hansı idi? Yox, o budur. 77 eyni tip səhvdir də müəllim eyni tip yox. O mən mən bu suala demişdim ya müəllim bir də ona qaytarım mən 80-ə bilib 80. Yox burada da müəllim ayrı-ayrı mövzulara vurursunuz baxın gəldi. Eyni ayrı-ayrı mövzulara. 86 da yaxşıdır. Amma kodlaşdırmadan yəni eyni anlayışı yoxlayan sual məsələsi var da 3 dənə olmağı yenə dedim ki 87 də OK deyər yəni. Yəni OK amma azvərcidir OK deyər yəni. Qaldı ki bu 88 80. Hə, bunlar ayrı-ayrı olmalı idi. Bu 1. E, i̇kincisi bu mətnin yox. yox. Çünki şəxs oxumağa məcbur olur avtomatik. Sağ ol, ona görə. İndi sayaq də 3 4 5 6 7 8 9 10 11 12 Hələ daha da var. Yəni sabah yaxşı getdi. 12, 13, 14. Yəni bu da saytısaq 15%-ə qədər, 20%-ə qədər, yəni bu sualların belə deyim, yani bu proqramından <laughs> kənardaışmış formadı. Hələ <Hela> təkrarlığı <laughs> <seçer gülüyor> demirəm. Yaxşı olar ki, yəni sualı yazan şəxssə, sualları yazan şəxssə bu ə, adı seçilən nəşriyatda, yəni bir komanda şəklində işləyib işte daha belə deyək, aktual sınaq olsa daha yaxşı olar çünki şagirdlər ə, bu nəşriyata güvənir <laughs> və adından da göründüyü mə, kimi məlum. Bəli, bə, etibarlı vəsait peşəkar yanaşma bəli ilə. Bəli. Bə, Oldu müəllim, bəsdi u, bura qədər. Sağ olun, salamat qalın. Sağ olun, növbəti Olum. görüşlərdə inşallah yeni sınaqların çəkilişlərində yaxşı Görüşürüz. yeni çəkilişlərimiz olacaq. İnşallah, daha zamanlarda. Bizi izləyənlərə demək istəyirəm ki, bizi like eləyin, xoşunuza gəlirsə paylaşın, rəy <laughs> verin və s. E, hamınıza təşəkkürlər. Özümü TikToker kimi istilədim. <laughs> oldu müəllim, oldu, <laughs> bas söndür müəllim, vay <ha>, müəllim, söndü. <laughs>